Ermənistanın bugün imkanları nədir ki, hansısa hərbi texniki əməkdaşlığa addım atsın? Ermənistan özü bugün Rusiyadan alan o 200 milyonun söhbəti var idi. Hələ onun qrafik üzrə demək olar ki, qrafik üzrə o ödəməni gecikləşdirir. Hardasa onların özlərinin verdiyi məlumata görə 60-70% cəmi cümlətən qrafik üzrə onlar yerinə yetirə bilirlər. Bunu biz bilirik. Bugün Ermənistanın iqtisadiyyatı, bugün Ermənistanın özündə olan vəziyyəti, o pul olan nətər deyərlər, Qarabağ klanı, axı Paşanyan onlardan o pulu çıxarda bilmədi. Paşanyan gələndə düşünürdü ki, o klandan o pulları çıxardacaq, onunla da müəyyən bir şəkildə Ermənistanın qarşısında olan müəyyən bir tapşırıqları yerinə yetirəcək. Baxmayaraq ki, Kaçaryanı da nətər deyərlər dustaq eləsə də və artıq Cənab İlham Əliyev bilirsiniz ki, çıxışlarında birində demişdi ki, ermənilər özləri artıq həmən o quldurları nətər deyərlər, o insanlara qan otduran quldurları artıq özləri cəzalandırılacaqlar. Və birinci cəzalandıralarından da biri Kaçaryandır biz. Kaçaryanın fəaliyyəti Dağlıq Qarabağda bilirik. Və ona görə də, yəni onu belə dustaq eləsə də və Sarkisyandır, onun qohum aqrəbəsidir və digər generallardır və çoxlu orada proseslər getdi. Ancaq belə götürsək, heç nə ortaya çıxmadı. Və iqtisadiyyəti də bu durumda olan Ermənistan bugün hansı böyük bir miqdarda hərbi texniki əməkdaşlıqdan gedə bilər? Var indi hardasa radar alır, indi hardasa bəlkə də, indi birincisi o radarlar elə Azərbaycan silahlı qüvvələrə hansıdırsa bir paritet yarada bilmir. Çünki bugünkü Azərbaycanda olan radarlar onlardan da müasirdir. Əgər Hindistan özü Rusiyadan silah alırsa və demək olar ki, onların bəlkə də silah bazasında yarısından çox Rusiyanın alan silahlardırsa və digər sistemlər də ondan bağlı olaraq prinsip cəhətdən. Mənə elə gəlir ki, bu Hindistanla bu radarlar məsələsi mən ehtimal eləyirəm ki, müəyyən bir şəkildə Rusiyadan alınan İskəndərlərin məsələsinə gəlib duracaq. İndiyə kimi də sual işarəsi altındadır ki, hardadır və var mı onlar, yox mu onlar? Bu sual da var. Yəni, bu bizim tərəfindən qoyulan suallar deyil, bu sualları Rusiyanın hərbi analitikləri qoyulur. O ki, qaldı Hindistanla bağlı. Mənə elə gəlir ki, burada siyasi məsələlər daha çoxdur. Hərbi texniki sahib bir bunun bir nətər deyələr, o əlaqələr istiqamətidir. Ona görə də düşünmürəm ki, hansısa bu tip sistemli radarlar bugün Azərbaycana paritetini Ermənistanla pozsun. Çünki bugün, məsələn, Azərbaycan, Rusiya, Belarusiya, İsrail, belə deyək, Türkiyə, bu böyük sənaye kompleksləri olan və dünyada demək olar ki, birincilər sırasında olan sənaye komplekslərindən biz bugün silah sursat alırıq. O deməkdir ki, bu silah sursat həm müasirliyi ilə, həm imkanları ilə, həm də ki, nətər deyərlər, bugünkü müasir silahların tələblərinə cavab verməyə ilə seçilirlər. Mən bu dövlətləri hələ belə sadalamadım. Ona görə də paritet məsələsi burada ümumiyyətlə deyərdim ki, söhbət paritetdən getmir. O ki, qaldı radardır, radarların da özünə məxsus fəaliyyəti var. İndiki bugün olan imkanlar onu göstərir ki, yəni o radarlar daha çox bəlkə hava sahəsinə nəzarət eləmək üçün, bəlkə də hansıdırsa radioelektron mübarizə üçün. Ancaq ki, bugünkü imkanlar demək olar ki, həmən o radarların fəaliyyətini müəyyən bir şəkildə məhdudlaşdırmağa Azərbaycanın imkanları var. Yəni, belə deyək, antiradar imkanlarımız var bizim və düşünmürəm ki, o radarlar nəticə. Mən o radarlar müəyyən bir şəkildə Ermənistan cəmiyyət üçün bir bəlkə də məlumat ola bilər ki, hə, bax, Ermənistan Hindistandan müəyyən bax, bu radarlar alır və onlar onları həmşə şişdirirlər, nətər deyərlər, ondan bir PR hazırlayırlar. Və bilirsiniz ki, ümumiyyətlə cəmaat arasında belə bir zarafat da var, erməni radiosu söhbəti. Yəni onlar gərçə, belə deyək, uydurmaları, fikrindən keçirənləri gerçəklik kimi nətər deyirlər,
ortaya qoyurlar və bundan istəyirlər istifadə eləsinlər. Ona görə də heç bir narahatçılıq ondan əlaqədar yoxdur. Azərbaycan Respublikanın Silahlı Qüvvələri Ali Başkomandanı Cənab İlham Əliyev son müşavirələrində də öz münasibətini silahlı qüvvələrin silahlanmasına bildirdi və dedi ki, Azərbaycan silahlı qüvvələri bundan sonra da ən müasir silahlarla təmin olunacaqlar. Ermənistanda olan belə deyək, döyüş şəraiti də olmayan belə şəraitdə itkiləri, yəni 3 dəfə döyüş itkilərindən üstələyir. Yəni bu fonda əlbəttə indi cəmiyyəti müəyyən bir şəkildə sakitləşdirmək üçün bunlar indi bu saat Hindistandan alınan o radarlar haqqında məlumat verirlər və lap o radarlar nəzərə alsa ki, Ermənistanın almağa imkanı var və Ermənistan o radarları aldı və o radarları Ermənistan yerləşdirdi, o radarlar heç bir Azərbaycanın paritetinə hərbi sahədə təsir göstərə biləcək bir silah deyildir.